Qeyd edim ki, COP29 tədbiri zamanı Bakı şəhərində nəqliyyatın hərəkətinin optimal təşkili üçün bir sıra küçə və prospektlər üzrə istiqamətlərin dəyişilməsi nəzərdə tutulur. Mən istərdim həmin küçə və prospektləri sizin nəzərinizə çatdırım. Deməli, Şıxır istiqamətindən, yəni Bakı-Səryan yolunun 14-cü kilometrliyindən şəhərə daxil olan nəqliyyat vasitələri Löşbatan dairəsinin yaxınlığında təşkil olunacaq nəzarət postundan Bakı kənar dairəvi yol istiqamətinə yönəldiləcək və həm oradan Badamdar istiqamətinə gedənlər həmin istiqamətə gedəcəklər. Yasamal və Şamaxınka yol kimi tanıdığımız ərazi, yəni o deyilən yerə daxil olmaq sürücüyərsə, həmin post əraziyə gedən istiqamətdə təşkil olunacaq postlardan fasilələrlə buraxılacaqlar. Yəni, əqliyyatın əsas hissəsi Biləcəri avtovağzal və Sumqayıt istiqamətinə yönəldiləcək. Şamaxı İsmayıllı rayonları istiqamətindən hərəkət edən nəqliyyat vasitələri Müşfiq Xoca Həsən yolunda təşkil olunacaq postlarda nisbətən azaldılmaqla Şamaxınka kimi dediyimiz ərazidən geriyə dönmə və Ziya Bünyadov prospekti istiqamətinə fasilələrlə buraxılacaqlar. Quba-Sumqayıt istiqamətindən hərəkət edən nəqliyyat Sumqayıt şəhərinin girişində yerləşən yanacaq doldurma məntəqəsinin yanında təşkil olunacaq postlar azaldılacaq, yəni müvəqqəti azaldılacaq, fasilələrlə buraxılacaq. Sumqayıt-Novxan istiqamətindən gələn digər nəqliyyat isə Binəqədi-Baksol yolunda təşkil olunacaq postdan fasilələrlə buraxılacaq. Bundan bu dediklərim hamısı şəhərə giriş yerləri kimi nəzərdə tutulur.